يا حسين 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 يا حسين حسين حسين. Allahdan istəyək ki bu mübarək ayın keyfini bizdən bir nəsib eləməsin. Mübarək Ramazan ayının əvvəllərindəyik. Allah bu ayda öz rəhmət və bərəkətini, məğfirətini yer əhlinə, bəşərə bu ayda nazil edir. Əsas məsələ budur ki, insanlar bu mübarək aydan layiqincə istifadə etsinlər və bəhrələnsinlər. İbn-i Tavuz böyük alimlərdən olubdur. Dəfələrlə İmam Zaman ağanı dərk edib və bu şəxsiyyətin sözü bizim şəriətimizdə mühüm yer tutur. İbn-i Tavuz tanınmış ulamalardandır. Qədim zamanlarda İmam Zaman ağanın qeybətinə yaxın devirdə yaşamış bir alim olub və böyük bir şəxsiyyətdir. O, bu cür nə buyurur? İbn-i Tavuzdan belə bir hədis nəql olunur ki, İzə dəxələ şəhru Ramazan təğəyyərə ləvnuhu və kəsurat salatuhu vaqtələhə fiddua. İbn-i Tavuz Peyğəmbər İslamın barəsində buyurur. Buyurur ki, Həzrəti Peyğəmbər mübarək Ramazan ayı ki daxil olardı. İzə dəxələ şəhru Ramazan təğəyyərə ləvnuhu. Peyğəmbərin üzünün rəngi dəyişərdi, surətinin rəngi dəyişərdi. Və buyurur ki, və kəsurat salatuhu, Peyğəmbər mübarək Ramazan ayında namazlarını çoxaldardı. Adi vaxtda necə neçə rükət namaz qılardı gün ərzində, bu bir neçə dəfə artırardı mübarək Ramazan ayında. Və vəbtələhə fiddua, Həzrəti Peyğəmbər çox münacat eləyərdi, dua eləyərdi. Mübarək Ramazan ayı daxil olanda çox iltimas eləyərdi. Budur ki, necə ki biz Peyğəmbər Salavatullah bizdən ötənin nümunədir və ən gözəl uyğudur, biz Həzrəti Peyğəmbərin davamçılarıyıqsa, biz də Peyğəmbərin bizə buyurduğu, onun həyat tərzi bizdən ötənin nümunədir. Biz də bu mübarək ayda ibadətlərimizdə dualarımızı başqa vaxtlardan fərqli olaraq artırmalıyıq. Çünki bu mübarək Ramazan ayında qılınan namazların sayı başqa vaxtlardan çox-çox fəzilətlidir. İmumiyyətlə, bütün imamlarımızın barəsində var ki, onlar mübarək Ramazan ayı daxil olanda özlərinə məxsus dualar eləyərdilər. Səhvi Səccadiyyədə də bu barədə var. Başqa əyimmənin adınla nəql olunan dualar var ki, o cümlədən birisini də İbn-i Əbülhədid Nəhcül Bəlağənin şərhində bu duanı qeyd edibdir. Buyurur ki, mübarək Ramazan ayı daxil olanda Əl-Əleyhisselam bu cür nə buyurardı? Allahu Əkbər, Allahumma inni əsəluka xayra haza şəhr. Əl-Əleyhisselam buyurar, təkbir deyəndən sonra buyurardı ki, ey Allahım, həqiqətən mən səndən istəyirəm ki, bu ayın xeyir bərəkətini mənə verəsən, bu ayın xeyrini məndən almayasan. Və buyurur, Əl-Əleyhisselam bu duanın ardınca və fəthəhu, bu ayda mənə qələbə nəsib eləyəsən. Və nurəhu, bu ayda mənə nur əta eləyəsən, verəsən. Və nəsrəhu, mənə kömək eləyəsən. Və bərəkatəhu, mənə öz bərəkətini əta eləyəsən. Və təhrəhu, məni paçılayasan. Və rizqəhu, halal ruzini də bu ayda mənə nəsib eləyəsən. Görün, necə Əl-Əleyhisselam gözəl dua eləyir. Buyurur ki, ilahi, mənə bu ayın xeyrini məndən bir nəsib eləmə. O xeyirlər ki, bu ayda mənə qələbə ver, bu ayda mənə kömək elə, bu ayda məni paçla ginə, bu ayda mənə halal və bərəkətli ruzilər ver ginə. Və buyurur, əsəlukə xeyra ma fihi və xeyra ma bəd. İlahi, bu ayın
bu ayda olan xeyirləri mənə ver və bu aydan sonraki aylar ki gələr, o aylarda da mənə xeyir əta elə. Bu ayda və sonra gələcək aylarda da mənə xeyir əta elə. Böyük alimlər, böyük əxlaq ustaqları, böyük ariflər bu cür tövsiyə edir ki, insan bir ildə mübarək Ramazan ayının feyzini əldən verməsə, bu ayda, mübarək ayda faydalana bilsə, bu ayın xeyrini özündə cəm eləyə bilsə, başqa aylarda da o insan üçün enerji olacaq, o insan üçün xeyir olacaq, bərəkət olacaq. Əgər bu aydan istifadə eləyə bilməsə, başqa aylar da onun üçün çətin olacaqdır. Hətta bəzi üləmalardan nəql eləyirlər ki, alimlərimiz öz xums illərini, zəkat illərini mübarək Ramazan ayından götürürlər. Çünki bütün əməllər ki, mübarək Ramazan ayında birə neçə qat verir Allah, məsələn, buyururlar, iki rükət ki, mübarək Ramazan ayında qəza namazı ki, qılırsan, o başqa vaxtlardan 70 rükət fərqlidir. Allah 70 rükətin savabını verir. Bu ayda insan aldığı nəfəs ibadətdir. Bu ayın gecələri başqa ayın gecələrindən fərqlidir. Gündüzləri başqa ayın gündüzlərindən fərqlidir. Odur ki, Əl-Əleyhissalam buyurur ki, bu ayın, bu ayda və bundan sonra gələcək aylarda mənə xeyir əta elə. Ondan buyurur ki, Əsəlukə xeyrə ma fihi və xeyrə ma bəd və əuzu bikə min şərri ma fihi və ma bəd. Buyurur ki, ilahi, sənə pənah aparıram bu ayda olan şərdən və başqa aylarda olacaq şərdən. Bu aydan sonra gələcək aylarda olan şərlərdən də sənə pənah aparıram. Necə ki, xeyri istəyirdi Əl-Əleyhissalam, bu ayda olan şər və başqa aylarda olan şərdən də Allaha pənah aparır. Şər o deyil ki, insan nəfsi də şərdir. Bu ayda insanın nəfsi insanı zəlalətə sürükləyə bilər. Zəlalətə tərəf apara bilər. Peyğəmbər İslam bir başqa rəvayətdə bu cürnə buyurur. Buyurur ki, Utiyyət ümməti fi şəhr Ramazan xəmsən ləm yuqtihinnə ümmətu nəbiyyin qəbli. Həzrət buyurur ki, Utiyyət ümməti fi şəhr Ramazan xəmsən Allah mənim ümmətimə 5 şey veribdi ki, məndən qabaq ki, peyğəmbərlərə o 5 şey verməmişdi. Bu nədir? Məxsusdur müsəlmanlara. Peyğəmbər İslamdan qabaq nə qədər ki, peyğəmbərlər, mürsəllər, nəbilər, ululəzm peyğəmbərləri ki, gəlmişdi, Allah bu 5 şeyi onlara verməmişdi. Amma məxsus bizim peyğəmbərə və bizim ümmətə, müsəlmanlara 5 şeyi əta edib. Görək, hansı şeylərdir ki, Allah müsəlmanlara xas edibdir bu sifətləri. Buyurur ki, Əmma vahidə, fə izə qanə əvvəlu leylətin min şəhr Ramazan nəzərallah. Nəzərallah əzzə və cəllə iləyhim. Peyğəmbər buyurur ki, zaman ki, mübarək Ramazan ayı daxil olur. Ramazan ayının əvvəl gecəsində Allah oruç tutanlara nəzər eləyər, müsəlmanlara nəzər eləyər. Və mən nəzərallahu iləyhi ləm yuəzzibhu əbəda. Əgər Allah bir kəsə ki nəzər eləyər, heç zaman adam əzab çəkməz, əzab görməz. Baxın, Allah müsəlmanları nə ilə dəyərləndirir? Özü tək-tək müsəlmanlara mübarək Ramazan ayında nəzər salır. Nəzər baxışla fərqlidir, görməklə fərqlidir. Necə ki, Quranda Allah buyurur ki, Ələm yə'ləm bi ənnəllaha yəra. Ayə görmədin ki, Allah görür. Görür ayrı şeydir, nəzər ayrı şeydir. İndi məsələn, biz gedək bazara. Bütün mağazalara baxa-baxa gedə bilərik yol boyunca. Amma biri də var ki, istəyirsən bir şey alasan, alırsan əlinə, onun sağına baxırsan, soluna baxırsan, arxasına baxırsan ki, xarab olmasın.
diqqətlə nəzər etmisən. Bu hədisdə Peyğəmbər buyurur ki, Allah tək-tək müsəlmanlara nəzər eləyər, diqqət göstərər, nəinki baxar. Qur'an-ı Kerimdə bir neçə yerdə həm nəzərə işarə olunubdur, həm də ki, baxışa işarə olunub, görməyə işarə olunubdur. Bir ayədə Allah buyurur, əfələ yənzuruna iləl ibil. Heç təbiyə nəzər salmadınız, baxmadınız, diqqətlə baxmağa nəzər deyilər, diqqətlə baxmadınız. Ramazan ayı məxsus oruca xas deyil, məxsus oruc üçün deyil. Bu mübarək ay ki var, elə düşünməyək, tək oruc tutanlara Allah nəzər eləyir. Peyğəmbər buyurur ki, cəmi ümmətimə, mənim ümmətimə Allah nəzər salar mübarək Ramazan ayının əvvəlində. Bu məxsus oruc tutanlara olsaydı, Allah istisnalar qoymazdı. Xəstələr var, qocalar var, ondan sonra səfərdə olanlar var. Bunlar onda o nəzərdən kənar olardı. Yox, Peyğəmbər buyurur ki, mübarək Ramazan ayında Allah hamıya nəzər salar. Oruc vacibdir öz yerində. Amma xəstələrdən, qocalardan, yaşlılardan, səfərdə olanlardan Allah bunu götürübdür. Özü əmr eləyir ki, əgər tutsan, haram bir iş görürsən. O qoca ki, taqəti yoxdur, tuta bilmir. Oruz tutanda yıxıla bilər, oruz tutanda başı hərlənə bilər. Onlar istisnadır. Allah buyurur ki, mən sizdən istisna elədim. Elə bilməyin ki, sizə də nəzər salmıram. Elə bilməyin ki, sizi də diqqətimdə saxlamıram. Mübarək Ramazan ay sizin üçün bir proqramdır. Mən istəyirəm, baxam, görəm bəndələrim bu ayda mənlə necə rabitə yaradırlar. Necə bərnamə tökürlər özləri üçün. Necə proqramlaşdırırlar bu aydan istifadə eləməyi. Allah onu istəyir bəndələrinə. Özlərinlə necə məşğul olurlar. Ramazan ayı, yəni Peyğəmbər buyurur ki, Ramazan, yəni günahların tökülməyi deməkdir. Günahların nabud olmağı deməkdir. Əgər biri xəstədirsə, özünü namit hesab eləməsin ki, mən oruc tutanmadım, başqa şeylər məndən də, feyizlər məndən getdi. Xeyr, əgər tutanmıyırsansa, Allah sənə istisna edirdi. Budur ki, hədisin ikinci hissəsində Peyğəmbər buyurur ki, فَإِنَّ خُلُوفِ أَفْوَاهِهِمْ هِينَ يُمْسُونَ عِنْدَ اللّٰهِ اَتْيَابُ مِنْ رِيْحِ الْمِسْكِ Peyğəmbər buyurur ki, oruz tutanın ağzının üfunətli iyi ki var, asimanlarda, asiman əhli üçün bu müşqə bənziyər. Görün, Allah oruc tutana nə qədər dəyər verir. Bəzən ola bilər bizim ağzımızdan gələn iyi nəfəs, böyrümüzdəki olan şəxsi incidə bilər. Amma asimanda görün, bunun nə qədər dəyəri var. Dəyəri budur ki, Allah buyurur, asiman əhli üçün bu müşqəmbərə bənziyər, müşqə bənziyər. Amma sual isə, Peyğəmbər buyurur ki, başqa ümmətlərə bunu verməmişəm. Birincisi buydu ki, Allah Ramazan ayında müsəlmanlara nəzər eləyər. İkincisi, onların ağızlarının nəfəslərindən gələn iyi asiman əhli üçün, məlaikələr üçün müşqə bənziyər, müşq kimi qiymətli olar. Amma salisə, üçüncüsü budur Peyğəmbər buyurur ki, فَإِنَّ الْمَلَائِكَةَ يَسْتَغْفِرُونَ لَهُمْ فِي اللَّيْلَهِمْ نَهَارِهِمْ Buyurur ki, məlaikələr mübarək Ramazan ayının gecə və gündüzlərində müsəlmanlar üçün istiğfar edir, bağışlanmaq istəyir. Bu, başqa aylarda yoxdur. Başqa aylarda deyəsən ki, nə mənim üçün məlaikə istiğfar edir. Amma mübarək Ramazan ayında Allah buyurur ki, mən bunu müsəlmanlara əta eləmişəm, vermişəm. Gecə və gündüz məlaikələr müsəlmanlar üçün, oruc tutan üçün istiğfar edir. Və amma rabiə, Peyğəmbər buyurur, dördüncüsü budur. فَإِنَّ اللَّهَ يَأْمُرُ جَنَّتَتُ عَنْ اِسْتَغْفِرِي وَتَزَيَّنِ لِعِبَادِي
feyukşiku en yezhebe anhum nesbud dünya. Allah peyğəmbər buyurur, Allah Rəsulu bu cür nə deyir? Buyurur ki, Allah Taala əmr eləyər cənnətə, öz behiştinə, cənnətinə əmr eləyər. Ənistəğfiri və təzəyyəni li ibadi. Mənim bəndələrim üçün bağışlanmaq istə. Allah behiştə xitab eləyər. Və təzəyyəni li ibadi. Mənim bəndələrim üçün gözəlləşginə, özünü gözəlləşdirginə. Fəyuhşiku ən yəzhəbə ənhumun nəsbud dünya və əzahə yəsiru ilə cənnəti kəraməti. Allah buyurar ki, özünü hazır elə mənim bəndələrim üçün. Behişdə əmr eləyər ki, onlar üçün həm istiğfar elə, həm özünü gözəlləşdirginə, həm də mənim bəndələrim üçün özünü hazır elə ginə. Peyğəmbər buyurur ki, bu dörd şey əta olunur. Və buyurur ki, əmməl xamisə, beşinci bundan ibarətdir. Fə izə kanə axirul leylə qəfərə ləhum cəmiyən. Peyğəmbər buyurur ki, o ki, mübarək Ramazan ayının axırıncı gecəsi ki yetişər, Allah cəmi müsəlmanları əff eləyər, bağışlayar. Hamını bağışlayar. Fə qalə rəculun fi leylətil qədr, ya Rəsuləllah. Bir dənə kişi ayağa qalxdı, dedi, ya Peyğəmbər, bu qədir gecəsindədir, yəni qədir gecəsində Allah hamını bağışlayar. Peyğəmbər buyurdu ki, ələm tərə iləl ummali izə fərəhu min əmələhum vuffu. Peyğəmbər buyurdu ki, o ki, fəhlə qapıda işləyər, işi tamamlayandan sonra o əcrini alar. Peyğəmbər buyurdu ki, xeyr, Ramazan ayının son gecəsində Allah bəndələrinin əcrini verir. Necə ki, fəhlə işini, usta işini tamamlayandan sonra əcri verilər, Peyğəmbər də buyurdu ki, Ramazan ayının axırında Allah bəndələrinə əcr verir. Və özü, Allah özü buyurur ki, mübarək Ramazan ayı mənimdir. Onun əcri, savabı mənimdir. Budur ki, bu gözəl aydan dəyərli istifadə eləməliyik və bu gözəl ayın fəzilətini əldən gərək verməyək.